Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 1-i səhər saatlarında başlayarak Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonunun Zod yaşayış məntəqəsi istiqamətində yerləşən bölmələri, Azərbaycan ordusunun Kəlbəzər istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlar, minatanlar, artilleriya qurğuları və zərbə pualarından atəşə tutmaqla bölgədə vəziyyəti gərginləşdirir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir, bundan başqa Ermənistan tərəfi Basarkeçər rayonunun Zod yaşayış məntəqəsi istiqamətindəki mövqelərinə əlavə döyüş texnikası və canlı qüvvə cəmləşdirir. Ermənistan tərəfi növbəti təxribatlar üçün zəmin yaratmaq məqsədi ilə dezinformasiya xarakterli məlumatlar yayır və beynəlxalq ictimaiyyətdə yanlış fikir formalaşdırmağa çalışır. Bildiririk ki, yaranmış gərginliyə və onun fəsadlarına görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.